Səbiq deputat Nazim Bəy Dəmirlinin həbs müddəti uzadılıb. Nərmanov rayon məhkəməsində keçirilən prosesdə hakim Vüsal Qurbanov seçilmiş qətimkan tədbirinin ləğvi və ya dəyişdirilməsi üçün əsaslar müəyyən edilmədiyini elan edərək təqdimatı təmin edib. Qərar əsasən Bəy Dəmirlinin həbsdə saxlama müddəti daha 2 ay uzadılıb. Qeyd edək ki, eks deputat ötən ilin iyulunda həbs edilib. İttihama görə bir nəfər vətəndaş polisə müraciət edərək Nazim Bəy Dəmirlinin onu rüsva edici görüntülərlə hədələyərək 50 min manat pul tələb etdiyini deyib. O, bu ilin iyunun 24-də Bəy Dəmirliyə 10 min manat versə də sonuncu qalan məbləği vermədiyinə görə şikayətçini ailəsi ilə şantaj edərək rüsva edici görüntüləri yayacağını bildirib. Bəy Dəmirliyə qarşı ilkin olaraq Cinayət Məcəlləsinin 182.2.2-ci maddəsi ilə ittiham irəli sürülüb.